Salam dəyərli izləyicilər, əziz dostlar. Binə qəsəbəsi, Binə Salxoz yolunun üstündə. 160-ın 30-40 metrdə. 160 və buradan keçir maşının yanından. Bir dənə 4 otaqlı, 2 sot yarımda paşdı ev sizə təqdim edirəm. Bu həyətyanı sahəsinə rahatçılıqla gördüyünüz kimi bir 3-4 maşın daxil ola bilir. Bir padvala da bir 2-3 dənə maşın gedir. Yatmalarına baxın. Hamısı 5-25, 40 santdan. Baba, burada gəldikcə burada isə kəməri. Evin altında opşi kəməri var. Ev köhnə tikilidir, tam oturmuş evdir. Ancaq bunun remontu yenidir. Qəşəng həyətyan sahəsi ağlarla yığılıb. Padvalın da iki girişi var. Bir giriş burdandır, qaraj hissəsi. Bir giriş də burdandır. Daxil olduq evə. Daxil olan kimi 3 daş burdandır. 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 daş. Buradan bu ayaqqabı polkası, kombi xətlərinin yeri hamısı qaydasındadır. Və banın giriş hissəsi çorba katına kimi hamısı da var. Və banın girişi də buradadır. Sağda mətbəxdir. 4-ün 5-i 20-yə, rovno ölçün deyirəm. Bura 4-ün 4-ə digər bir otaq. Burada 4-ün 4-ə digər bir otaq. Bura sanitarla sanuzel. Bura 4-ün 4 yarıma digər bir otaq. Burada 4-ün 8-ə qonaq otağı. Sənəd sərəncam. Su, qaz, işıq hamısı da var. Demək ki, mərkəzi yolda bu da bax buradır. 20-30 metrlik. Reallıq olsa qiymətdə endirim olacaq. Birinci 115 min olub. İndi isə 105 min təcili satıldığına görə. Amma yenə də endirim olacaq.